Qarabağla bağlı verdiyimiz xəbərlərə görə Ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Türkiyə prezidenti Rəcəp Tayip Ərdoğan Azərbaycanla imzalanmış 3 anlaşmanın qüvvəyə minmə tarixlərini təsdiq edib. Yeni Sabah xəbər verir ki, bu barədə qərarlar rəsmi qəzetdə dərc olunub. Bildirilib ki, 25 fevral 2020-ci ildə Bakı şəhərində imzalanmış Türkiyə Respublikası hökuməti və Azərbaycan Respublikası hökuməti arasında enerji və mədənçilik sahələrində əməkdaşlıq haqqında anlaşma 31 oktyabr 2007-ci ildə Bakı şəhərində imzalanmış Türkiyə Türkiyə Respublikası hökuməti və Azərbaycan Respublikası hökuməti arasında müdafiə sənayesi anlaşması 25 aprel 2018-ci ildə Ankara şəhərində imzalanmış Türkiyə Respublikası hökuməti və Azərbaycan Respublikası hökuməti arasında mədəniyyət mərkəzlərinin qurulması, işlədilməsi və fəaliyyətləri haqqında anlaşma sənədlərinin qüvvəyə mimət tarixləri təsdiq olunub. Sənədlər müvafiq olaraq 29 aprel 2021-ci il 21 aprel 2021-ci il 30 mart 2021-ci il tarixlərindən qüvvəyə minmiş hesab edilib. Siyahıda imzalandığı yer və tarixləri yazılmış anlaşmaların qüvvəyə minmə tarixlərinin göstərildiyi kimi müəyyən edilməsinə qərar verilmişdi. Məlumatda qeyd olunub ki